Hazırda əməkdaşımız Yelmar Məmmədli Şəhidlər Xiyabanında həmrəyliyin şahidi olur. Belə ki, qarlı şaxtalı bu quş günündə xalqımız şəhidlərini unutmur, axın-axın onların ziyarətinə gedir. Bugün bütün dünya xalqımızın mübarizliyindən doğan həmrəyliyinə bir daha şahid olur. Yelmar, buyur, eşidirik sizi. Salam Səbinə, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bəli, biz də Baku TV-nin xəbər komandası olaraq gün ərzində həm ümummilli kədərimiz, həm də xalqımızın yenilməz iradəsinin təcəssümü olan Antyerimizdən, müqəddəs Şəhidlər Xiyabanında olduq. Təsəvvür edin, hava şaxtalıdır, soyuqdur, gəlib getmək çətindir. Lakin burada olduğumuz müddətdə biz nəyə gördük? Biz onu müşahidə etdik ki, 1990-cı ilin 20 yanvar tarixindən 32 il keçsə də, İllər illərə calansa da, bu 32 il ərzində Azərbaycan müqayisə olunmaz dərəcədə inkişaf yolu keçsə də, zamanın bu sürətli axarında dəyişməz qalan bircə şey var. O da xalqın öz şəhidinə dərin hörmət və ehtiramıdır. 1990-cı ilin qanlı yanvar hadisələrindən 32 il keçsə də, Azərbaycan xalqı 32 il əvvəl necə ki, öz şəhidini hörmətli tutaraq Bakının ən hündür nöqtəsində Dağ Su Parkda dəfn etmişdirsə, İndi də bu 32 il ərzində də şəhidinin xatirəsini baş tacı edərək onları anmağa gəlir. Şəhidlər xiyabanını ziyarət etməyə gəlirlər. Təsəvvür edin, yaşlıdan böyüyə, böyükdən kiçiyə, hər kəs bir nəfər olaraq Şəhidlər xiyabanını ziyarət edir. Burada olduğumuz müddətdə onu gördük ki, vətən müharibəsi iştirakçıları, vətən müharibəsinin qaziləri də ziyarətə gəlirlər. Təsəvvür edin, özləri uşaq olan vaxtı Şəhidlər Xiyabanına gələn o oğullarımız illər sonra bu ölkənin yeni bir qəhrəmanlıq səhifəsini açdılar. Yeni bir qəhrəmanlıq tarixini yazdılar. Bu baxımdan onlar bizim şəhidlərimizin qanlarının əbəs yerə axmadığını, Azərbaycan xalqının nə qədər böyük xalq olduğunu bir daha dünyaya nümayiş etdirdilər. Və bu baxımdan artıq 2 ildir ki, Azərbaycan xalqı düzdür. 20 yanvar faciəsinin ağrısını, acısını öz ürəyində gəzdirir, lakin qalib xalq kimi Şəhidlər Xiyabanını ziyarət edir. Öz şəhidlərinin hörmət danır. Hələlik bizim deyəcəklərimiz bu qədər. Çalışacaq növbəti buraxılışlarda Şəhidlər Xiyabanından yenidən sizlərin görüşünə gələk. Səbinə, buyur, sözü sizə ötürürük.